Hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, bu günləri pensioner xidmətin qarşısında 37 gündür aclıq aksiyası edən Salih Rüstəmliyə azadlıq tələbi ilə Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalları etiraz aksiyası keçirmək istəyirdilər. Etiraz aksiyası başlanan zaman Azərbaycan Xalq Cəbhəsi partiyasının fəal qadınlarından saxlanılan olmuşdu və onlar hal-hazırda sərbəst buraxılıblar və yenidən aksiya keçirilən ərazidədilər və bu günləri ümumiyyətlə onların aksiya keçirmə məqsədi, tələbləri nə idi? O haqda sizdən açıqlama istərdim. Batın Zəliyə xanım, aksiya zamanı saxlanıldınız. Ümumiyyətlə bu aksiyanı bugün keçirmək məqsəd və tələbiniz nə idi? Bildiyiniz kimi, Salih Rüstəmxanlı Qarabağ qazimiz 37 gündür ki, aclıq aksiyası eləyir. Onunla əlaqədar Xalq Cəbhəsinin qadınları, fəalları belə qərara gəldi ki, pensioner xidmət qarşısına çıxaq və ancaq məqsədimiz o idi, şuarımız o idi ki, Salih Rüstəmxanlıya azadlıq, bir də öldürmə azad et şuarı ilə bir dənə deməli aksiya eləyək. Ancaq belə o vəziyyət yarandı ki, heç bizi 28 may metrosuna ora gedərkən yolda saxladılar. Xanımların bir hissəsini də elə pensioner xidmətin qarşısında saxladılar. Polis zorakılığına məruz qoydular, bizi həbs eləyərək 22-ci polis bölməsinə apardılar. Oradan bizi yenidən buraxdılar bir müddətdən sonra. Deməli, biz çıxdıq, şəhərin müxtəlif yerlərinə bizi paylamışdılar. Qızlarla danışdıq, xanımlarla və belə qərara gəldik ki, yenidən birləşək, yenə öz sözümüzü deyək, bizi deməli, qış parkında yenidən gəldilər polislər, çox böyük zorakılıq, orada çox böyük zorakılıq elədilər, bəli. Jurnalistlərin yox idi, ondan istifadə elədilər, bəli. Jurnalistlərin olmamağından istifadə elədilər, bizi çox böyük zorakılıqlar yenidən, deməli, bizi həbs elədilər və götürüb Qaradağ rayonunda köylük bir yerdə buraxdılar. İndi biz oradan təzən gəlmişik, yığışmışıq 28-dəyik. Vəziyyət bu cürdür. Yəni, çox böyük bu günlərim zorakılıq polislər tərəfindən. Tələbimiz Salih Rüstəmliyə azadlıq. Bəli, sadəcə tələbimiz Salih Rüstəmxanlı azad olmağıdır və tələb edirik. Tələb edirik ki, Salih Rüstəmxanlı azad olsun. Zorakılıq faktlardır. Özünüz təqdim edin. Cəfər Varif Arif qızı. Göstərədiniz bir dənizə. Bax, budur zorakılığın əlamətləri. Budur. Mənim əynimi başımı yanıb, cırıq-cırıq elədilər. Öz zorakılıqlarını göstərdilər. Yəni, bir dəfə yox, iki dəfə həbs etdilər bizi. Yəni, jurnalistlərin olmadığı yerdə orada ucaq əməli başlı güc tədbiq elədilər. Zorla maşınlara saldılar. Hətta ətrafdan vətəndaşlara belə qışqırırdılar. Biz də Salih bəyə azadlıq tələb edirik. Toplaşmamızın səbəbi, yalnız səbəbi Salih bəyin azadlığıdır. Mətən xanım, bu gün aksiyada saxlanılardan biri də siz idiniz. Nə deyə bilərsiniz? Deməli, mən tam ayrı saxlandı. Biraz müəyyən səbəblərdən bir 5-10 dəqiqə keçirdim deyənə, yəni məni ayrıca götürdülər. Yəni, heç sakitcə getdiyim yerdə yoldan məni götürdülər. Yəni, xüsusi zorakılıqla, özəki çəkiliş olmayanda daha qəddarlıqla götürdülər. Bəli, deməli, postpatrol maşında təhqir eləyə-eləyə, söyə-söyə, nalayıq ifadələr, hətta polis əməkdaşı cavan bir oğlan idi. Mənə dedi ki, üzr istəyirəm ifadəmə görə, yəni onun dediyini deyirəm. Dedi, səni elə vəziyyətə qoyaram ki, bütün Azərbaycanda bir avr olarsan. Yəni, buradan mən Vilayət Eyvazova səslənirəm ki, Vilayət Eyvazova bu küçüklər və yədur günən konkret olaraq. Gətirib məni bayil ərazisində düşürdülər, su idman sarayı mərkəzi tərəfdə. Mənim üzərimdə şəkillər var idi. Göstərim sizə, mən də belə bir aksiya elədim, Salih bəyin şəkillərini orada yapışdırdım. Belə bir formada mən orada yapışdırdım, yəni belə etiraz elədim. Daha başqa imkan vermədilər, Astanovkaya yapışdırdım orada belə bir aksiya. Günarə, aksiya zamanı saxlanılardan biri də sən idin. Bax, bu gün sərbəst buraxılmışsa, nə deyə bilərsən? Biz demək, Salih Rüstəmliyə azadlıq tələb edəcəkdik. Yəni ki, azad et, öldürmə. İmkan vermədilər. 28-dən çıxdıq dəmir yol xəstəxanasının yaxınlığında. Bizə hücum elədi polislər.
Bizə hücum elədi polislər, apardı 22-ci polis bölməsinə. Oradan da sonra bizi apardılar, başqa bir dənə yasamanın ərazisində düşürdülər. Biz yenidən gəldik, qış parkında biz görüşdük. 128-ə gələndə qış parkın içində bizə çoxlu polislər həddindən artıq hücum edib vəhşiliklə bizi apardılar. Jurnalist yox idi deyə bizə çox qarşı çobudluq elədilər. Həddindən artıq. Yəni biz etiraz elədik ki, biz indi buraxılmışıq da, bizi aparmışdınız. Xeyir olmadı, heç nə, beləncə. Müsavatçı xanımdır, bizdən aksiyaya çıxmışdı, Mətanət xanım. Salih bəyə azadlıq tələb edirik, onun heç bir günahı yoxdur. Tək suçu onun vətənini çox sevməsi. Əslində, Salih bəyə milli qəhrəman adı verilməlidir. Salih bəyin adı gələndə hər kəs sayğı duruşunda nümayişkara nə vurmalıdır? Yəni, Azərbaycan fəxridir, Qarabağ qasidir. Həmən azad olunmalıdır, çünki vəziyyəti son dərəcə ağırdır. Bugün biz onun azadlığını tələb eləmək üçün bir yerə toplaşdıq. Polislər imkan vermədi. Çox dəhşət. Zəfər bəyin qollarını sındırdılar. Mənim gözlərimin qarşısında. Bəli, bəli. Onun çığırtısı, bağırtısı mənim heç vaxt. Mən xalqıma müraciət eləmək istəyirəm, bir də İlham Əliyevə müraciət eləmək istəyirəm. Tələb eləyirəm İlham Əliyevdən. İlham Əliyev, sən bugünkü gündə 92-93 müharibələrində, başkəndin alınmasında özünü fədakar edən Salih Rüstəmini sən şərliyərə həbs elətdirmisən və onun aksiya zamanı, onun azadlığı uğrunda aksiya çıxan 44 günlük müharibədə iştirak elən qazimizi də siz 15 tutqalıq göndərmisən. Deməli, bu nə deməkdir? Sən vətənini sevən, xalqı, torpağını sevən insanları sən həbslərə çürüdürsən. Azad etkinəm. Bu, Azərbaycanı azad edə artıq. Bezmişik, yorulmuşuq. Yorulmuşuq, bəli. Həqiqətən də yorulmuşuq. Zəfər bəyin bağırtısı heç bir zaman qulaqlarımdan. Zəfər bəyin keçən dəfədə onun qollarından tiksiniz də deyilir, amma burada demokratiyadan əsər əlamət yoxdur. Heç bir demokratiya deyilən bir şeydən bir nümunə yoxdur ki, çıxıb biz demokratik ölkə olaraq hansısa haqqımızı tələb eləyək, istəyimizi deyək, tələbimizi deyək, xahişimizi deyək, xahiş deyiləsək zorakılıq, tələb deyiləsək zorakılıq, ancaq zülüm, zülüm, zülüm. Başqa bir şeylərin, polislərin başqa bir işi peşəsi yoxdur. Yalnız aksiyacılar, AXCB-çilər, haqqın demək istəyən adamların dalınca, o üzə qaçırlar, bu üzə qaçırlar. Bir gündə insanları 2 dəfə, 3 dəfə həbs eləmək olarmı? Bizim daha sərbəst gəzməyə belə imkan vermirlər. Bu nə deməkdir ki? Biz küçədə qorxa-qorxa gəzirik. Yəni, tanış olduğumuz insanlarla 2 dəqiqə biz bir yerdə dururuqsa, bizi mütləq həbs eləməlidirlər. Bu nə kimi? Biz nə elan olmuşuq? Ölkədə terroristik, killerik, kimi idik? Biz haqqımızı tələb eləməyə hüququmuz var. Salih bir həyatını hər an itirə bilər, yəni, hər an. Sabah gec olar, çox gec olar. Bəli. Ona görə həmən azad olunmalı. Həmən azad. Öldü var. Bütün siyasətimizə azadlıq tələb edirik və xalqa azadlıq tələb edirik. Xalq da məhbusdur. Yəni, üstü açıq, düzdür, qapısı yoxdur, kilitdə deyil, amma həbsdəyik biz. Ən böyük zindandayıq biz. Soruşurlar ki, rəhbəriniz hanı? Deyirəm, İlham Əliyevi deyirsiniz. İlham Əliyev Londonda ancaq özləri üçün villalar almaqla məşğuldur. Azərbaycanın qullarını ancaq xaricdə özləri üçün villalar alırlar. Ancaq Azərbaycan xalqı 5-3 qəpiyə möhtacdırlar. Onu da imkan vermirlər ki, cəmat qazansın. Və həbslər edirlər. Nəyə görə? Buna son qoyulmalıdır da bu ölkədə. Bu haqsızlığa son qoyulmalıdır bu ölkədə. Onsuz da bu hakimiyyətin əli qana batıb. Əli qanlı bu hakimiyyətə müraciət edirik. Heç olmasa qazimizə hörmət eləsinlər, onu azadlığa bıraxsınlar. Salih Rüstəminin vəziyyəti çox pisdir. Çox güman ki, onun həyatı əgər təhlükədədir, əgər ona bir şey olsa, onsuz da yetər tökülən qanlar. Onun yenə də bütün məsuliyyəti bu hakimiyyətin İlham Əliyevin üzərindədir. Siz nə deyə bilərsiniz? Mən Salih Rüstəmliyə azadlıq tələb eləyirəm. O günahsız həbsdə olduğu halda həm də
37 gündür aclıq aksiyası keçirdir. Artıq ölüm ayağındadır. Mən qatil olan İlham Əliyevdən onun Salih Rüstəmlinin azadlığını tələb edirəm. Azadlıq versin ona. Öldürməsin, azad et, öldürmə. Mən də hər şəkildə deyirəm ki, inanın ki, polis zorakılığı olmasa, milyonlar meydana yığılar, milyonlar meydana yığılar. Çünki milyonların dərdi var, milyonların problemi var. Milyonların problemi var. Salih Rüstəmliyə azadlıq tələb edirəm. Salih Rüstəmliyə azadlıq tələb edirəm. Salih Rüstəmliyə azadlıq tələb edirəm. Salih Rüstəmliyə öldürmə, azad et. İlham Əliyev. Salih Rüstəmliyə azadlıq tələb edirəm. Salih Rüstəmliyə azadlıq tələb edirəm. Salih Rüstəmliyə azadlıq. Salih Rüstəmliyə azadlıq tələb edirəm. Öldürmə, azad et. Quldurluğa son qoyulsun. Cinayətə son qoyulsun Azərbaycanda. Azad etsinlər siyasi məhbusları. Ölüm ayağındadır Salih Rüstəmli. Artıq beynin hüceyrələri ölüb. O kletkalar yerinə gəlməyəcək bir daha. Ölüm ayağındadır. Salih Rüstəmliyə azadlıq tələb edirik. Salih Rüstəmliyə azadlıq. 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 Bəli, əziz izləyicilər, gördüyünüz kimi bu gün Azərbaycan Xalq Cəbhəsi partiyasının qadın fəalları Qarabağ qazisi 37 gündə həbsxanada azlıq aksiyası keçirdən Salih Rüstəmliyə azadlıq adı ilə pensioner xidmətin qarşısında etiraz aksiyası keçirməyə təyin edilmişdi. Bu gün 15:00-a təyin olunan etiraz aksiyasında başladıqdan bir neçə dəqiqə sonra xanım fəallar və Azərbaycan Xalq Cəbhəsi partiyasının digər fəalları saxlanılaraq ərazidən uzaqlaşdırılmışdı. Onlar yenidən aksiya təyin olunan əraziyə gəldilər və ölkə başçısı İlham Əliyevə səslənərək Qarabağ qazisi Salih Rüstəmlinin təcili sürətdə azad edilməsini, ümumilikdə siyasi məhbusların azadlığa buraxılmasını və Salih Rüstəmlini öldürmə azad et şüarları ilə aksiyanı yekun və hesab etmiş elan edirlər. Mən onu hiç söyleyirdim, yadıma düşdü. Yəni insanlıq dərəcəsinə sığmayan dərəcədə yox. Elə onları vurub mindirdilər ki maşına, onların qol qabırqası sındı. Yəni bayaq mənim özümü də həbs eləmək istəyirdilər. Halbuki mən sıravi vətəndaş kimi qıraqdan. Məsələn bu gün keçirilən aksiya barəsində məlumatınız var idimi kimə görə? Yox. 37 gündür həbsdə yatan Qarabağ qazisi Salih Rüstəmli. Belə təxmini bu gün bildim mən. Mən qardaş təxmini bu gün bildim. Ona görə mən orada bayaq dedim məni tutmaq istəyirdilər. Da mən neyinim məcbur çıxdım getdim. Heç nə bu qədər. Bir daha xatırlatmaq istəyirəm ki, bugünkü aksiya 15:00-a təyin olunmuşdu. Aksiya başlayandan bir neçə dəqiqə sonra Azərbaycan Xalq Cəbhəsi partiyasının fəalları saxlanıldı. Digər şəxslər aksiya monitoring nəzarət edən Müdafiə Xətti İnsan Haqları Təşkilatının üzvlərindən Zaur Əhməd və Zəfər bəy saxlanıldı. Onlar da polis bölməsində polis patrul maşına ərazidən uzaqlaşdırılmışdı. Hal-hazırda 28 may metro stansiyasının qarşısında etiraz aksiyası keçirən xanımlar sərbəst buraxıldıqdan sonra bugün yenidən həmin əraziyə gələrək Qarabağ qazisi 37 gündür həbsdə azlıq aksiyası keçirən Salih bəyə azadlıq tələb etdilər.